Daxili İşlər Nazirliyi Xətai rayonunda markete baskın edən şəxsin zərərsizləşdirilməsi iddiaları ilə bağlı sosial şəbəkələrdə yayılan fotolara görə əhaliyə təcili müraciət edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin müraciətində deyilir. Bakıda marketdə silahlı baskınla əlaqədar sosial şəbəkələrdə yayılan fotoşəkillərin Xətai rayonunda olan hadisə ilə bağlı heç bir əlaqəsi yoxdur. Həmin fotoşəkilləri yaymamağı tövsiyə edirik. Xatırladaq ki, bugün günorta saatlarında iki nəfər naməlum şəxs Xətai rayonunda yerləşən Bravo markete silahlı baskın edib. Hadisə zamanı bir inkasator öldürülüb, iki nəfər isə ağır yaralanıb. Sosial şəbəkələrdə güya silahlardan birinin zərərsizləşdirilməsini əks etdirən foto görüntülər yayılıb.